Azərbaycan Prezidenti İlham Əliyev Almaniyanın federal kansleri Angela Merkel'i qarşıladı. Karol Faragat, soldan qarşılamaq üçün. Karol, ol! Fəxri Qaravul dəstəsinin rəisi Almaniyanın federal kanslerinə raport verdi. Xanım, Almaniya Federativ Respublikasının federal kansleri, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Mahir Quliyev. Prezident İlham Əliyev və federal kansler Angela Merkel Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Almaniyanın federal kansleri Azərbaycan əskərlərini salamladı. Salam, Aska. Almaniyanın və Azərbaycanın dövlət himnləri səsləndi. Azərbaycanın dövlət və hökumət nümayəndələri federal kansler Angela Merkelə, Almaniyanın nümayəndə heyətinin üzvləri isə prezident İlham Əliyevə təqdim olundu. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında prezident İlham Əliyevin və federal kansler Angela Merkelin qarşısından keçdi. Sonra rəsmi foto çəkdirildi.